Kur'an diyor te'avanu alel birri ve takva. Kömek edin. Kömek edin. Ne mənada kömek edin? Bir-birimize, biri digerimize xeyirxah əməllərdə, xeyir işlərdə kömək edin. Ələl bir, bir xeyir əməllər, xeyir əməllərdə kömək edin. Bir xeyirxah əmələ deyirlər, biraz açıram sənə. Çox sadə, rahat. Ərəb dili zəngindir. Bu bir kəlməsinin kökü ibarətdir nədən? Geniş səhraya deyirlər ərəblər. Elə bir səhra ki, ucu bucağı görünmür. Ona deyirlər bir. Ərəblər. Deyir, təavanu aləl bir. Kömək edin o kəslərə ki, onların xeyirxahlığı, xeyirxahlığının ucu bucağı görünmür. Əgər siz onlara kömək eləsəz, cəmiyyətə elə faydalı olarlar ki, o faydanın nə ucu görəsənir, nə bucağı. Elə adamlar gördünüz cəmiyyətdə onlara kömək edin. Qoymayın tənha o adamları. Gəl dayan o insanın yanında. Görürsən, xeyir işi addım atıb, buraxım onu tənha. Ələl bir. Bir nə oldu? Elə bir xidmət edir ki, ucu bucağı görünür. Kimə deyir Allah bu kəliməni? Hər yaxşı əməl eləyənə demir. Deyir, bəzi yaxşı əməl eləyənlər var ki, işləri yaxşıdır, niyyətləri xarabdır. Niyyətləri məkirlidir. Hər adama aid deyil bu kəlimə, hər yaxşı əməl eləyənə. Adam var pulunu xərcləyir ki, kimsə gözü kölgəli eləsin. Bunun işi yaxşıdır, özü pisdir. Niyyəti xarabdır. Bir kəlməsi bunlara adiyyəti yoxdur. Bunlara kömək eləmək lazım deyil. Eşidmiş tarixdə Bəni İsrail qövmündə bir nəfər adam var idi, adı Samiri. Samiri. Musa Peyğəmbər qövmü 40 gün tərk elədi, çəkildi kənara. 40 gündən sonra gəldi, gördü ki, qövm olub bütpərəs. Kim elədi bunları bütpərəs? Samiri. Samirinin sözü keçirmiş, bəli sözü keçirmiş. Necə keçirmiş onun sözü, neynirmiş? Bir xüsusiyyəti bu idi ki, səxavətli adam idi, pulunu xərcləyirdi. Elə sözünün sahibi, sözünün qüdrəti var idi. Pulun xərcləyirdi, səxavətli idi. İşi yaxşı idi, niyyəti xarab idi əvvəldən. Ona görə xərcləyir ki, sabah cəmiyyəti bütpərəst edəsin. Təavanu ələl bir. Bir, o insana deyirlər, həm niyyəti xalisdir, həm əməli yaxşıdır. Belə bir insan tapduz cəmiyyətdə onun yanında olun. Kömək edin insana, tənha buraxmıyor. Və ləkinnəl bir. Bu insanların xüsusiyyəti nədir? Quran deyir. Mən amənə billah vəl yevmil axir. Onların əqidəsi möhkəm insanlardır. Əqidələri möhkəmdir. İmanlıdırlar, təqvalıdırlar. O ətəl mal ələ xubbi. Pullarında xərc deyəndə Allah xatir eləyərlər. Gözü kölgəli eləmək üçün eləməzlər işin. Vəl mufuna bi əhdihim, ictimai münasibətlərdə də örnək və nümunə insanlardılar bu insanlar. Və səbirinə, səbirlidirlər bu insanlar. Davamında buyurur, ulaikəlləzinə sadəqu, bunlar sadiq insanlardır. Və ulaikəhumul muttaqun, bunlar təqvalı insanlardır. Həm əqidəsi möhkəm, həm imanı öz yerində, həm əməlləri gözəl, həm ictimai münasibətdə nümunə. Bunlara Quran deyir bir, belə insanlara kömək eləyin, belə insanları tənha qoymayın. İndi sizə sual, qəlbimizlə cavab, Ənə əleyhissalam bu ayənin bariz nümunəsidir yoxsa yox? Əgər Ənə əleyhissalam bu ayənin bariz nümunəsi olmasa, kim olacaq? Ona görə Allah deyir, kömək eləyin ona. Kömək eləyin əliyyə. Əgər ona kömək elə söz o imamətə, o vilayətə, elə bir yol açacaq ki, sizə onun xeyrinin ucu bucağı görünmür. Onun xeyrinin ucu bucağı görünmür. Kömək edin. Həmən xeyirdən siz faydalanacaqsınız. Siz nəticə əldə edəcəksiniz.